Azərbaycan dilində xəbərlər proqramı Muambenin 20.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Əkbərovada. Gürcüstanda 1857 yeni koronavirusa yoluxma halı aşkarlanıb. 17.795 test həyata keçirilib. 24 nəfər dünyasını dəyişib və 993 nəfər sağalıb. Yeni yoluxma hallarından 754 nəfər Tbilisi'də, Acaristanda 97, Meretdə 334, Kvemokartli 143, Şidakartli 113, Samagrelo Zemosvanetdə 158, Kaxeti 147, Mxetam Tiyanetdə isə 41 hal qeyd alınıb. Bu mərhələdə 11.583 aktiv yoluxma halı var. Xəstəxanada isə 3879 nəfər müalicə olunur. Peyvəndləmə müddətindən əvvəl qanunvericilik dəyişiklikləri COVID-19 peyvəndinin yan təsirlərindən hökumə cavabdehdir. Səhiyyə və Sosial Məsələlər Komitəsinin sədri Dimitri Xundanzənin sözlərinə görə, Gürcüstan koronavirusla mübarizənin yeni bir mərhələsinə qədəm qoyur. Bu da ölkədə ən qısa müddətdə yüksək keyfiyyətli peyvənd tətbiq etməsi və ilk növbədə hədəf qruplarına peyvənd vurulması deməkdir. Xundanzənin sözlərinə görə, infrastruktur hazırlığından əlavə müvafiq qanunvericilik bazasına ehtiyac var. Yaxın gələcəkdə əhali Pfizer peyvəndi ilə aşılanacaq, deyə Səhiyyə Naziri Katerina Tkaradze ABŞ-ın Gürcüstandakı səfiri ilə görüşü zamanı bildirib. Səhiyyə Nazirliyinə verilən məlumata görə nazir Amerikalı diplomata Gürcüstandakı epidemioloji vəziyyət barədə danışıb. Görüşdə COVID-19 pandemiyası ilə mübarizə və peyvənd mövzusu müzakirə edildi. ABŞ səfiri Kelly Dagenham öz növbəsində COVID-19-la bağlı Gürcüstanda atılan addımları qiymətləndirdi. Biznes sektoru ilə daha bir görüş. Açıq və qapalı bazarların nümayəndələri dövlət administrasiyasından keçirilən görüşdə iştirak etdilər. İclasın mövzusu ticarət fəaliyyətinin bərpası üçün zəruri addımlar idi. Hökumət müəssisələrdən əlavə tədbirlər görmələrini xahiş edir. Konkret olaraq sahibkarlıq subyektlərindən 2 həftədə bir dəfə işçilərin ən azı 20%-ində PCR testləri aparmaq tələb olunacaq. Əlavə olaraq bütün mövcud qaydalar qüvvədə qalır. Bazar nümayəndələri 1 fevral tarixinədək bütün lazımi tələbləri yerinə yetirməyə hazır olduqlarını bildirirlər. Bidina İvanişvili siyasətdən getdikdən sonra əmlakının %90%-i Kartof Xeyriyyə Fondu tərəfindən idarə olunur. Gürcü Arzusu Partiyasının qurucusu qərarın ailə ilə razılaşaraq verildiyini və İvanişvililərin Gürcüstandakı mülklərinin xeyriyyə məqsədləri üçün istifadə ediləcəyini söyləyir. Söhbət təxminən milyard yarım dollarlıq əmlakdan gedir. Bunlara isə növbətlər daxildir. Keçmiş Çıqqavşiri binası, layihə Sololaki, Dobori Resorts, Sabagiroybi, Georgian Eco Transport, Tsixiziri və Çakvi, Şəkvətildəki Paragraf mehmanxanası, Black Sea Riviera Qanmuxuri, Tbilisi Migasının torpaq sahələri, Laguna Vererəsi, Bakuriyani, Didveli torpaq sahəsi, Poti, Batumi və Bolnisi'dəki torpaq sahələri. Həmçinin Kartu Bank və Kartu Sığorta şirkəti verilir. Hazırda isə Daba Bakuriyani kompleksi və Siğnağdəki mehmanxananın köçürülməsi prosesi davam edir. Interpressə verdiyim sahibəsinə İvanişvili qalan vəsaitlər haqqında da danışır. Bloomberg və ya Forbes kimi müxtəlif beynəlxalq iş müəssisələri tərəfindən 5-6 milyard dollar dəyərində olan sərvətinin bu nəşrlərlə illərdir işləmədiyi üçün real rəqəmləri əks etdirmədiyini söylər. Bidina İvanişvili aktiv siyasi həyata qarışandan bəri sərvətinin azaldığını və biznesə lazımi səviyyədə diqqət göstərə bilmədiyini qeyd edir. Sözü gedən müsahibədə Bidina İvanişvili bir daha siyasətə gəlməməsinin səbəblərindən bəhs edir. 9 il əvvəl yalnız mülkünün deyil, özünü və ailə üzvlərinin həyatından da risk altında olduğu bir hökumətdə verdiyi qərarın ən böyük xeyriyyəçilik hesab etdiyini qeyd etdi. Gürcü Arzusun qurucusu nəhayət siyasətdən getdiyini və geri dönməyəcəyini söyləyir. Ölkələrin birinci diplomatları Gürcüstan və Litvadakı vəziyyəti COVID pandemiyası baxımından müzakirə etdilər. Tərəflər pandemiyaya qarşı mübarizədə dövlətlər arasında koordinasiya və qarşılıqlı dəstəyin vacibliyini vurğulayırlar. David Zalkalyani Litvalı həmkarına Avropa İttifaqının 13 ölkəsinin xarici işlər nazirlərindən, Avropa İttifaqının Gürcüstanda daxil olmaqla şərq tərəfdaşlığına üzv ölkələrin baharda koronavirus peyvəndi alması üçün sadələşdirilmiş bir mexanizm hazırlamağa çağıran məktubu başlatdığı üçün təşəkkür etdi.
parlament tərəfindən qəbul edilən amnesiya qüvvəmindir. Akt prezidentin imzalamasından sonra qanunvericilik maddəsində dərc edildi. Qərarın müvafiq qurumlardan asılı olduğu hallarda hüquq mühafizə orqanlarına icra üçün bir ay vaxt verilir. Zərərin təzminatı və zərər çəkmiş şəxsin razılığını almaqla bağlı olan qanunun icrası üçün 6 ay müddət təyin olunur. Amnesiya Cinayət Məcəlləsinin 80-dən çox maddəsinə şamil edilir. Qərar 1500 ədək məhkuma, 6000-ə qədər şərti məhbusa və 1 oktyabr 2012-ci il tarixinə qədər məhkəmə qərarı ilə cərimələnən 4000-ə qədər şəxsə şamil olunur. Amnistiya sistematik döyülmə də daxil olmaqla sistematik cinayətlərə şamil edilmir. Ömürlük həbs cəzasına məhkum edilmiş narkotik cinayətlərinə məhkum olan şəxslərə gəldikdə onların cəzası müddətli həbs cəzasına dəyişdiriləcək. Narkotik cinayətlər sahəsindəki cəzanın yüngülləşdirilməsi yalnız satış maddələrinə şamil edilmir. Böyük miqdarda narkotik maddənin satın alınıb saxlanılması halında cəza yarıya endirilir. Xüsusilə böyük miqdarda narkotik maddənin satın alınıb saxlanılması halında isə 4-də 1 qədər azalır. Amnistiyanın digər maddələri zərər çəkmişin razılığı və ziyanın ödənilməsi halında qüvvəyə minəcək. Amnistiya xüsusilə ağır cinayətlərə, zorakılığa, ailə münaqişəsinə, məmur cinayətlərinə və narkotik maddələrin satılması səbəbiylə məhkum olan şəxslərə şamil edilmir. Baş Prokurorluğun 2020-ci ilin hesabatı. İraqli Şotadzenin sözlərinə görə cinayət təqiblərinin sayı keçən ilə nisbətən azalıb. Eyni zamanda məhkəmə sövdələşməsinin göstəricisi artıb. Hesabata cinayət siyasətinin həyata keçirilməsi nəticələri, cinayət statistikası və prokurorluğun prioritet sahələri müzakirə olundu. COVID-19-a qarşı mübarizə məqsədi ilə tədbiq olunan tənzimləmələrin pozulmasına dair bir gündə 716 fakt aşkarlanıb. Polis İnzibati Xətalar Məcəlləsinin 42-ci maddəsinə müvafiq olaraq 104 fiziki şəxsi cərimələyib. Onlar arasında yer dəyişməklə bağlı axşam saat 21:00-dan səhər saat 5-ədək tədbiq olunan məhdudiyyəti pozan şəxslər də var. Bundan əlavə son 24 saatda maska taxma qaydasının pozulması ilə əlaqədar 612 fakt aşkarlanıb. Müvafiq olaraq sözü gedən şəxslər cərimələniblər. Daxili İşlər Nazirliyi bir daha vətəndaşlara müraciət edərək tədbiq olunan məhdudiyyətlərə əməl etməyə çağırıb. Əks təqdirdə qanunla nəzərdə tutulan müvafiq ölçülərə başvurulacaq. Bu sizə bugün çatdıracağım son xəbər idi. Sizinlə sabaha dək sağollaşıram. Sağ olun, salamat qalın.